200 dəfə prezident aparatında olmuşam. Mərhum prezidentimiz Heydər Əliyevin qəbrinin üstündə olmuşam. Ora məktub qoymuşam mənim başıma gələn hadisələrdən. Kanalımıza müraciət edən Səadət Məcidova iddia edir ki, 26 ailə Zəngilan rayonundan olan Rüstəmov qardaşları tərəfindən zərər çəkib. O bildirir ki, Rüstəmov qardaşları banklar vasitəsilə insanların evlərini dəvdüzluq yolu ilə ələ keçirirlər. Deməli, Rüstəmov mətləb qarşı tərəflərin evlərinin girov qoyur banka, bu əməliyyatı edir həftənin 6-cı günü. Həftənin 6-cı günü bu əməliyyatı eləyəndə artıq bütün sənədlərə qol çəkilir. Qarşı tərəflərə bildirir ki, onlar da bir yaşlı adamlardırlar da, bir 55-60 yaşında olan adamlardırlar. Qarşı tərəfə bildirir ki, bugün həftənin 6-cı günüdür, bəs pul ödənişi 1-ci gün olunacaq. O zaman soruşarlar ki, hələ bu, yəni bu sənədləşməni 1-ci gün deyərdin də, düzdür mü? Bunu saxlayır birinci günə. Bütün sənədlərə qol çəkdirir qarşı tərəfə, bunu saxlayır birinci günə. Birinci gün gələndə artıq bu adamın telefonuna zəng çatmır və yaxud da müxtəlif bəhanələrlə rayondayam, təsərrüfat üçün getmişəm. Yəni bu minvalla burada göstərdiyim siyahıdakı adamlar var. Burada 26 nəfər adam var. Və bunlar hamısı dəladuzluqla Bakının 11 rayonunda Rüstəm Hümbət və Mətləb qardaşları barəsində prokurorluqda polisdə şikayət var bu adamlar tərəfindən. Səadət Məcidova iddia edir ki, Rüstəmov qardaşlarından zərər çəkən şəxslərdən biri də özüdür. Onun iddialarına görə evi Rüstəmov qardaşları tərəfindən dəladuzluq yolu ilə ələ keçirilib. Bir digər məsələ mənim məsələmə gəlincə isə, deməli mən Rüstəmov Hümbətlə və Mətləblə 20 il bundan qabaq, 22 il daha bundan qabaq ailə dostuyuq. O tarixlərdə elə bil ki, mənim ailə problemlərimlə bağlı mən mülkümü satmışdım. O tarixlərdə kirayə qalırdıq. Rüstəmov Hümbət və Mətləb qardaşları 2008-ci Bank Respublikada daxili ipoteka verməsi barədə mənə məlumat bildirdilər. Mən də fikirləşdim ki, ayda 350 manatı kirayə pulu verincə banka verərəm. 7-8 ildən sonra da qanunlu evim olar da. Bu minvalla deməli Hümbətlə qarşılıqlı razılaşma əsasən notarial qaydada deməli müqavilə bağladıq öz aramızda ki, mən bunu alıram elə bir sənin adına formal olaraq. Amma faktı ki, bu evin qanunlu mülkiyyətçisi mən hesab olunuram. 2008-ci ildə ailəm ilə, bir də mənə məxsus olan vergilərlə köçmüşəm Xırdalan şəhəri, Quşçuluq massivi, 7-ci küçə, döngə 2, ev 12-ci mənzilə. Və general nedaverniz almışam Rüstəmov Hümbətdən. Ki, mən bu sənəd vasitəsilə mən elə bir ki, evin kommunallarını adıma keçirdim, işığı, qazı, suyu və digər kommunal telefonu adıma keçirdim və onunla bərabər notarusdan sənəd almışam ki, həm oğlum Akşin üçün, həm də öz adıma ki, biz həmən ünvana qeydiyyata düşək. Bunları təsdiq edən sənədlər hamısı mənim əlimdə var. Səadət xanım deyir ki, 200 dəfəyə yaxın prezident administrasiyasında qəbula gedib, lakin heç bir müsbət nəticə ala bilmədiyini deyir. O, ölkə başçısından və digər adiyyatı qurumlardan kömək istəyir. Möhtərəm ölkə başçımız, hörmətli cənab prezidentimiz İlham Əliyev, Mehriban xanım Əliyeva, Kamran Əliyev, baş prokurorumuz Kamran Əliyevə müraciətim ondan ibarətdir ki, Abşeron rayonunun polis idarəsində, prokurorluğunda, BT Kupçə idarəsində, ən xırda idarə olan mənzil istismar idarəsində gedən özbaşınalıqdan sizin xəbəriniz yoxdur. Mən nə qədər telegrama vursam da, sizin saytınızda bir neçə dəfə müraciət etsəm də, elə bir ki, mən cavab ala bilmirəm, məlumat ala bilmirəm. Dəfələrlə, bəlkə də mən bir 200 dəfə prezident aparatında olmuşam. Mərhum prezidentimiz Heydər Əliyevin qəbrinin üstündə olmuşam, ora məktub qoymuşam mənim başıma gələn hadisələrdən. Xahiş edirəm, cənab baş prokurorumuz bu 26 nəfərlə birlikdə bizi qəbul etsin, bizim şikayətimizə baxılsın. Çünki bu 26 nəfər cinayəti törədən bu qardaşlar bizdən başqa yeni-yeni qurbanlar tapırlar. İnsanların başına, yəni ki, savadsız, hüquq bilməyən insanların başına oyun açırlar.
sizdən xahiş edirəm, bir ana kimi, Azərbaycan qadını kimi, torpağına, prezidentinə, bayrağına sadiq olan bir insan kimi, çox xahiş edirəm ki, cənab prezident, bizim şikayətimizlə maraqlanasınız, ciddi göstəriş verəsiniz ki, bu kriminal cinayətkar dəstə üzə çıxsın. 6 ildir sürən məhkəmə prosesi illərdir ki, bu bitmək bilmir. Məsələ ilə bağlı video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.